Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler relokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 21 sentyabr saat 17 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.